Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə 3 otaqlı bir həyət evi çəkib təqdim edirəm. Evimizin bax belə bir həyəti var. Cüt daşla tikilib, damı şifer paketdir, çoxdankı evdir. 5 daş kürsüsü var. Pəncərələr dəmir rüşətkaları vurulub. Yerləşmə yeri Xırdalan şəhərində, Bəyəndimin yanında, 26-cı məhəllə. Yolla da arası 100 metr çıx, bütün marşrutlar da hamısı evin tam yanından keçir. Evimizin dəhlizidir. Bütün metal hamısı istipoldur. Burada bir yataq otağıdır. Yəni, köhnə ev olub, tam qaşınıb çıxıb, tezdən təmir olunub. Evimizin ikinci otağıdır. Bura qonaq otağıdır belə. Evimiz kupçalıdır, bu başdan deyim. Bu da ki, üçüncü otaq. Qonşu ilə arası var. Kombisi var, mətbəxi var. Mətbəx mebeli indi oladı göstərəcəm sizə. Və hamamla ayaq yolusu. Qaz, su, işıq daimidir. Aksesuarlar qoydum gördüyünüz kimi. Və sonda evimizin mətbəxi. Hazır təzə mətbəx mebeli də yığılıb. Moykadır. Qaz peçidir, aspirator hamısı var. Kupça qiymət 82 min manat.